Azərbaycan Milli Məclisinin deputatı, Ağsaqqallar Şurasının sədri Fəttah Heydərov vəfat edib. Fəttah Heydərov ötən gecə 82 yaşında dünyasını dəyişib. O, bir müddət idi ki, xəstəlikdən əziyyət çəkirdi. Qeyd edək ki, Fəttah Heydərov 1938-ci il fevralın 23-də Naxçıvan Muxtar Respublikasının Babək rayonunun Çeşməbasar kəndində anadan olub. Əmək fəaliyyətinə 1955-ci ildə Babək rayonu Güznüt kənd klubunun müdiri kimi başlayıb. 1958-ci ildən Çeşməbasar 8 illik məktəbinin müəllimi, 1968-ci ildən Naxçıvan Vilayət Partiya Komitəsinin təlimatçısı, 1970-ci ildən Ordubad rayon Partiya Komitəsinin ikinci katibi işləyib. 1976-1978-ci illərdə Naxçıvan Muxtar Sovet Sosialist Respublikası Əhaliyyə Məişət Xidməti Naziri işləyib. 1976-1978-ci illərdə Naxçıvan Muxtar Sovet Sosialist Respublikası Əhaliyyə Məişət Xidməti Naziri işləyib. 1978-ci ildən Ordubad, 1986-cı ildən Çulfa rayon Partiya Komitəsinin birinci katibi, 1983-cü ildən Naxçıvan Muxtar Respublikası Mədəniyyət Naziri olub. 1990-1995-ci illərdə Naxçıvan Muxtar Respublikası Ali Sovetinin deputatı, eləcə də Azərbaycan Respublikası 1-ci, 2-ci, 3-cü, 4-cü çağırış Milli Məclisinin deputatı olub. 1 noyabr 2015-ci il tarixində Azərbaycan Respublikası 5-ci çağırış Milli Məclisinin deputatı seçilib. Milli Məclisin hesablayıcı komissiyasının sədri, regional məsələlər komitəsinin sədri müavini kimi çalışır. Azərbaycan Ağsaqqallar Şurasının sədri olub. Allah rəhmət eləsin.